Aha, Efe. başla. Tamam dostlar, her vakit hayır olsun. Hoş gördük sizi Hüseyin TV'den. Dostlar, bugün bildiğiniz gibi Azerbaycan'da bloggerlerin teşkil ettikleri miting baş tuttu. Özde çok güzel şekilde baş tuttu. Oraya gelen insanların hamısını tebrik ediyorum. Sağ olsunlar, gelen ayakları var olsun. Ve dostlar, bugünleri bloggerler tekrardan yığıştılar ve bugünkü haksızlığı götürmürük. Ben şahsen öz adıma ve buradaki kardeşler adına deyirəm. Götürmürük. Bu ölkədə mitinglərin, piketlərin, yürüyüşlərin önünü açacaq. Belə ola bilməz. Ölkəni blokadada saxlama ola bilməz. Saxlanıla bilməz. Bu İlham Əliyevin hüququ, haqqı yoxdur. İlham Əliyev polis dəyənəyindən bunları edə bilməz. Ona görə də partiyalar etmədikləri üçün biz artıq blogerlər olaraq ölkədə mitinglərə və piketlərə, yürüyüşlərə start veririk. Hər vaxtınız xeyir olsun dostlar. Buyurun. Her vaxtınız hayırlı olsun. Dostlar, bugünlər özünüz bildiyiniz kimi mitingimiz keçirildi Bakıda. Özde çok güzel şekilde oldu. Yani insanlar gelmişti, haklarını istiyordular. Ben sizden xahiş edirəm ki, bugünkü mitinge kısa ve lakonik, bu efirimiz çok geçmeyecek, kısa ve lakonik şekilde fikirlerinizi bildirəsiniz. Size hansı təəssüratları bağışladım? Ben önce Orxan Ağayev'den başlamak istiyorum. Orxan Bey, buyurun. Teşekkür ederim İmamettin Bey, minnettarım size, bloggerleri salamlıyorum. Bugünkü miting hakikaten de bloggerlerin təyin elədiyi mitingler idi ve kim çağırış edibsə 7 maya her birine ayrı ayrılıqda teşekkür ederim, minnettarlığımı bildirirəm. Bugünleri hakikaten de mənə zənglər de gelir, yani mindən yuxarı İnsanlar olub həmən mitingdə, sadəcə polislər yolları bağlayıblar və polislər imkan verməyiblər ki, həmən insanlar meydana daxil olsunlar. Bugünləri polis zorakılığına məruz qalan insanlar və orada olan analarımız, bacılarımız da iştirak edirdi və onların hər birinin yanındayıq və hər birinin qarşısında baş əyirik ki, minnətdarıq sizlərə ki, həqiqətən də Azərbaycanda Belə deyək de, diktaturanın zulmüne etiraz edirsiniz. Həqiqətən də öz haklarınızı tələb edirsiniz. Bəli, bu Azərbaycanda hər bir Azərbaycanlı bunu bilməlidir ki, büyükləri Azərbaycan xalqı yalnız mitinglərə çıxaraq, öz etirazlarını edərək və öz haklarını tələb edərək bu rejimi həqiqətən də xalqla hesablaşmasına gəlib çıxardacaq. Əks halda, Biz meydanlara qalxmayacaqsa, biz meydanlara gəlməyəcəksə, haqq səsimizi ucaltmayacaqsa, uşaqlarımızın haqqını tələb eləməyəcəksə, tibbi müalicəmizi təmin eləməyəcəksə, deməli ondan sonra sığortanı tələb etməyəcəksə, qazilərin müalicəsini tələb etməyəcəksə, bu diktatura hakimiyyəti hər birimizin qapısını döyməkdə davam edəcək. Ona görə də 7 may mitingini mən alınmış hesab eləyirəm, baş tutmuş hesab eləyirəm və buna görə Azərbaycan hakimiyyətinin narahat etdiyi bütün bloggerlərə, jurnalistlərə, kim 7 maya yenə də deyirəm, dəstək verdi. Hər birinizə minnətdaram. Siz bugünləri polislərin, Azərbaycan hakimiyyətini sirkələdiniz və sirkələyəcəksiniz də. Ona görə də 21 may yenə də bloggerlər etiraz mitingi təşkil elədilər. İndi özləri danışacaqlar bu barədə. Hələlik heç kimin haqqına girmək istəmirəm. Sözü verirəm İmamettin bəyə. Teşəkkür edirəm. Teşekkür ederim Orhan Bey. Ben sözü vermek istiyorum Manaf Bey'e. Manaf Bey de kısa ve lakonik şekilde öz fikirlerini bildirsin. Biz teze teşkil olmuş miting hakkında hala ben sual vermemiş ama o suala girmeyek. Bugünkü miting, bugünkü tasarı, hansı tasarı var size? Buyurun. Sağ olun, teşekkür ederim Mehmet Bey. Herkes salamlayıram. Evvela her bir orada iştirak eden miting içerisinde sağ ol derim, teşekkür ederim. Orada hakikaten bir xarakter göstərirlər, çıxdılar. O qədər polis ordusunun ora tökülməsinə baxmayaraq o insanlar çıxdılar, öz sözünü dedilər. Cəsarətin nə olduğunu digər evində, o evdə xoruz, çöldə fərələrə başa saldılar ki, cəsarət nə deməkdir? Hansı ki, mən bir söhbət bilirlər kimə deyirəm, hansı ki, blogerlərin kanalında 7 may, 7 may yazanlar var idi.
Həmin o insanlara bir növ bir cəsarət xarakteri göstərirlər ki, baxın, meydana çıxmaq bu qədər çətin deyil. Sizi tutub asmayacaqlar, kəsməyəcəklər. Sən sadəcə ora çıxırsan haqqını tələb eləmək üçün. Mənim problemim var, çıxmışam problemlərimdən dolayı çıxıram, haqqımı tələb edirəm. Ona görə də gördüyünüz kimi biz dayanmırıq. Bu həqiqətən bugünkü bu görürsüz hakimiyyət bizdən necə qorxubdur, necə hiddətə gəlibdir. Bizim əlimizdən bunlar belə deyim də əməlli başlı bunların canına qorxu düşübdür. Ona görə də biz neyini dayanmaq olmaz. Ancaq və ancaq o meydanları 100 min edənə qədər, 100 minlər edənə qədər mübarizəyə davam. Siz də qorxmayın, çəkinməyin. Bax bu gün 100 nəfər tutdular. Nə edirlər? Öldürdülər mi, astılar mı, kəsdilər mi? Heç bir şey. Qardaş, sən ora əgər problemlərdən dolayı çıxmısansa, uzaq baş səni aparacaq. Polis bölməsində orada buraxacaq. Bəs salam, budur. Qorxmaq lazım deyil. Onsuz da 30 ildir bu qorxu içində yaşayırıq. Ya bir dəfə qalxıb azad olacaq, ya da azad olacaq. Bunun ikinci variantı yoxdur. Bəs salam, buyurun. Təşəkkür edirəm, Manar bəy, minnətdaram sizə. Mən sözü vermək istəyirəm Qabil bəyə. Qabil bəyə belə olacaq sualım. Yəni, biraz da yəqin ki, məni başa düşərlər. Qabil bəy ən çox təbliğatını aparan idi bu mitingi. Hörmətli Qabil bəy, baxın, siz mitingə çağırdınız, çağırışlar etdiniz, insanlar hamımız etdik, amma siz daha çox çağırışlar etdiniz, daha çox təşkilatçılıqda demək olar kefirlərdən düşmədiniz. Və bu günləri də bu blogerlərin hamısı bu işə belə deyək ki, hamımızın təbliğatımız olub, amma sizdə xüsusi olub. Sizə hansı təsərrüfat bağışladı? Baxın, bugünkü miting sizin xoşunuza gəldi mi? Bir, ikincisi də 100 nəfər tutulanların, baxın, hamısı həbsdən azad olundu. Həbs deyəndə, yəni azad, o gedib polis şöbəsinə çatmamış yolda buraxdılar. Baxın, xalqa bu iki sualımla nə demək istəyərdiniz? Mən bax, belə bir sual verirəm ki, sizə xalqa səslənin də, buyurun, söz sizə verirəm. Deməli, öncəliklə hər birinizə təşəkkür edirəm. Deməli, istər burada olan blogerlər, istərsə də tamaşaçılara təşəkkür edirəm. Xüsusilə bugün mitingə çıxanlara, onun təbliğatını aparanlara təşəkkür edirəm. Qismən məni qani elədi miting, əzizən vətənlərim qismən qani elədi. O da səhvlərimiz var, zaten bunun təbliğatında biraz özümüzü də günahlandırırıq biz. Eyni zamanda taksi şoförləri, bəziləri pulsuz aparırdılar o miting alanına, onlara da təşəkkür edirəm. Xalq cəbhəsinin fəal funksionerlərindən, Haqq Ədalət Partiyasının fəal funksionerlərindən, Ələliyevin partiyasından iştirak edənlər oldu, onlara təşəkkür edirəm. Bundan başqa bütün Azərbaycan naminə, deməli, Birlik Partiyasının rəhbəri Valeh bəyə təşəkkür edirəm. Özü oradaydı, ətrafından, partiyasından bir yerdə. Bundan başqa Xalq Hərəkatının üzvləri var idi orada, onlara təşəkkür edirəm. Deməli, dəyərlən vətənlərim, bu partiyaların fəal funksionerlərinin iştirakı ondan xəbər verir ki, artıq partiyanın başqa üzvlərinin də meydana çıxmasına zəmin yaradacaq. Artıq onlar da çıxacaq növbəti mitinglərdə. Belə bir hava var idi ki, cəbhəçi çıxanmaz, Haqq Ədalət Partiyası, digər partiyalar çıxanmaz. O üzvlər çıxır, artıq çıxacaqlar inşallah. İnşallah partiya rəhbərləri də daha açıq dəstək verəcəklər. Mitingdə məni qani eləməyən nə oldu? O da bizim günah elə biraz da özümüzündür. Hansı sahəyə demək istəyirəm? O müəyyən bir saat elan eləməli idik saatı. Zaten bələd döyüldük. Məsələn, hamı ətrafdadır. Başa düşdü, ətrafdadır. Birinci, heç kim jurnalistlərə müsahibə verməməli idi. Elə zaten jurnalistlər müsahibə alır, insanları tuturlar. Söhbət jurnalistləri də günahlandırmaq lazım deyil. Amma bəzi adamlar deyir ki, bəli, elə jurnalist polisdən də əlaqəli ola bilər, hamısının gözü dörddür, tanıyırlar, sırada üstə gedirlər, polis onu götürür salam mələk eləyən kimi. Yəni, jurnalistlərə müsahibə vermək lazım deyil, hamı pərakəndə də olsa ətrafda olacaq, saat tamamında hamı heykəlin dibinə gələcək, hamı birdən heykəlin dibinə gələcək. Bu barədə indi mitingin indi ikinci sualı gözləyirik. Hər kəsə təşəkkür edirəm, bu növbəti miting daha şiddətli şəkildə, daha gözəl təbliğatı, təşviqatı olacaq. Deməli, 100 nəfər saxlanılıbsa, deməli, mitingin əhatə dairəsi geniş olub. Səməd Vurğun bağında yolları kəsmişlər çox yerdə. İlə insanlar heç Səməd Vurğun heykəlinin yanından tutub aparıblar. Nəyin ki, gəlsin hələ, çıxsın Cəfər Cabbarlının heykəlinin yanına.
Hər kəsə təşəkkür edirəm. Qaldı Orxan bəyin başın üstündə bir nömrə görürsünüz. Deməli hesab nömrəsi görürsünüz. O hesab nömrəsi deməli blogerlərin, yəni bizlərin hesab nömrəsidir. Bir var ki, dara düşürük, indi bizi sevənlər var da zəng eləyirik, ya onlar zəng edir, kömək eləyirlər. Bu başqa söhbət. Bir də var ki, Rusiyadadır, dünyanın harasında olur olsun fərq eləmir. 5 manat, 10 manat, 30 manat, 50 manat nəyə imkana çatırsa onu o hesab nömrəsinə atır və blogerlər oradan götürüb texniki imkanlarını yəni çox böyük pullar lazımdır. Texniki imkanlarını gidərmək üçün, nətəri, həll etmək üçün. Buradakı blogerlər mən belə hesab elədim. Hər birinin ayda eləsi var 150, eləsi var 250-300 civarında ayda verilən sosialın çatmamağına görə. Yəni hər blogerə ayda 100-150 və 350 euro arası pul bəs eləyir ki, bu blogerlər öz fəaliyyətini daha yüksək səviyyədə davam elətdirsinlər. Ona görə mən özüm də deməli məndə belə internet zəif olduğuna görə mən özüm ayın 25-dən 30-una kimi Gəncə 20 adminim 5 gün ərzində hər ayın 5 günü o kartı burada paylaşacaq chat bölümündə. Qalan blogerlərdə imkan var qoyacaqlar efirdə. Biz demirik ya 500 euro. Az ver də həmişə ver ki, həmişə hər ay problemlərini həll eləsinlər. 5 manat, 3 manat, 50 manat, 30 manat, 10 manat nəyə imkanın çatsa. Zaten şeffaftır, her şey açıqdır, o hesab nömrəsi açıqdır, orada her şeyi hamımız görə bilirik. Yəni kimsə onsuz da milyon göndərmir ki. Qaldı çox sağ olun, ikinci sualı gözləyirəm. Təşəkkür edirəm Qabil bəy, mən Süleyman bəyə yönəldəcəm sualımı. Süleyman bəy, baxın, bu günləri həqiqətən də insanlar çox yoruşmuşdu. Bəy, nəyə görə insanlar risk edib meydana girə bilmədi? Bir. İkinci, mən sizdən xahiş edirəm ki, baxın, jurnalistlər indi orada reportyorlar da doğrusu, orada tənqid eləmək lazım deyil. Onlara, belə deyərdim də, münasibətinizi reportyorlara bir də o hansı ki, heykələ yaxınlaşa bilməyən, Cəhərcə Bala heykələ yaxınlaşa bilməyənlərə sözünüzü deyərdiniz. Buyurun. Təşəkkür edirəm. İmamettin Bey, bütün qonaqları, yəni burada olan insanları salamlayıram. Elşad Bey de geldi. Elşad Bey de salamlayıram. Salam aleykum Bey. Bizi izleyen herkes beğenin, paylaşın. Yine blogerler yığışıb. Yine İlham Əliyevin qorxulu röyası yığışıb. Orxan Bey, zahmet olmasa ekranı büyüt. Yine blogerlerin qorxulu röyası yığışıb. Blogerler. İlham Əliyevin qorxulu röyası yığışıb. Bizler bir araya geldiksə, bilin ki Azərbaycanda biz elə belə bir araya gəlmirik ha. And ol Allaha elə belə bir araya gəlmirik. Bizlər bir araya gəldiksə bilin ki vətəni, milləti, xalqı hansısa bir xoş günə çıxartmaqdan ötürü iş görmək istəyirik və onu bu gün ortaya qoyacağıq. Mən hardasa belə deyim öz efirimdə də canlıdaydım səhər deyəndə yəni gün orta. Düzdür, çox da belə deyim ki, gözəl oldu, əli oldu. Mənim şəxsi subyektiv fikrimdir. Haradasa müəyyən bir faiz bəyəndim. Nəyə görə? Gedən təbliğatın qarşılığı verilmədi. Bunuca nəzərdə tuturam. Əlavə səslər var, mikrofonu bağlayın zəhmət olmaz. Bunuca nəzərdə tuturam. Gedilən təbliğatın qarşılığı verilmədi. Məsəl üçün, videolar paylaşdıq. 50 min, 100 min, 300 min. Tək statuslar yazırdım. Öz adımdan danışıram da. 120-130 min bir statusa 7 gündə baxış olurdu. Qabil bəy canlıya çıxırdı 3000, 5000 və daha sayır. Bizlər həmçinin. Və daha sayır. Yəni bu obş ümumi təbliğatın əldə ediləcək bəhrəsi məhsulu mən açıq deyirəm. Bu olmamalıydı. Amma 19 martla müqayisə etsək bugün qeyrətli Azərbaycan xalqı vətəndaşları mindən artıq əhalimiz oradaydı. Düzdür. İnsan daha çox istəyir, çox insan gəlsin. Ayda bu bizi incidirlər. Çünki faktlardan danışırıq biz. Mən durub burada deyə bilmərəm ki, Kanada'da demokratiya yoxdur. Gəlin belə eləyək. Xeyr, əstəğfurullah. Mən deyirəm Azərbaycanda budur, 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 budur. Və bu qədər insanın gəlməsi bir balaca, bir balaca amma həmən o bir bağlaca səhvlər və problemlərdə bizim də səhvimiz var.
Onları biz de düzelteceğiz. Qabil bey çok güzel dedi. Ben de təhlif edirəm. Öz efirlerimde de diyeceğim. Bilirsiniz necədir? Jurnalistlere deyilən saatte intervju verilecek. Deyilən saatte müsahibə verilecek. Burada məqsəd bir olmalıdır. Her bir vətəndaş pərakəndə tək-tək formada sağda, solda ki gəzir. Bu da normaldır. Niyə? Çünki gələn adam dostundan gəlibsə, yaxud tək gəlibsə, o birisi insanları tanımır axı. Yəni onlar onların qohumu deyil də. Elə gedib deyəsin, deyil ki, siz də mitingə gəlmişsiniz. Yox. Müəyyən bir müddət onunla mısın təbliğatını aparacaq. Pərakəndə formada insanlar gəldi. Deyilən saatda keçdik Cəfər Cabbarlı heykəlinin ətrafına, o meydana. Və müəyyən bir dəqiqədən sonra buyurun, topdan cəm şəkildə müsahibə verə bilərsiniz. Hə, bu başqa məsələdir. Biri də var ki, tək-tək insanlarımız gedir. Yəni, mən jurnalistləri qınamıram, ha. Ola da bilər, olmaya da bilər, 50-50. Gedir müsahibə verməyə və Vilayət Eyvazovun, bir dəqiqə Vilayət Eyvazov da gəlib, Vilayət Eyvazovun itləri, üzr istəyirəm ifadəmə görə, gəlib vətəndaşlarımızı incidirlər, aparırlar. Amma bizlərin aldığı məlumata görə 100-dən artıq insanı bu maşınlara otuzdurdular, həbs adı olmadı. Müəyyən bir müddət insanları müəyyən bir faizi, yüksək faizini yolda bıraxdılar. Biraz aparıb uzaqda bıraxdılar. Yəni heç bir həbs olunmadı. Amma Azərbaycan polisinin elədiyi o azad toplanmanın ki qarşısını aldı ki polis zorakılığı orada fakt videolar var. Göstərdi. Bu dünya mediasından, bizim mediyadan heç ardan müəyyən bir müddət sonra düşməyəcək. Biz bunu təqdim edəcəyik ki, baxın, blogerlər 7 mayda Konstitusiyanın 49-cu maddəsinə uyğun olaraq azad toplaşmaq üçün, vətəndaşların haqlı səsini eşitmək üçün insanları cəmlədik falan deyilən yerə, bu location'a, insanlar bura konum nədir, o yerə gəldilər, amma Azərbaycan polisi bu hərəkəti elədi. Vilayət Eyvazova isə başqa bir video gələcək. Ona sonra gələcək. Yo, bir dəqiqə mən onun peçin odun qoyma, əl üstüyə bilə səbiyyəm. Vilayət Eyvazov, sənin orada çox polislər var, öz efirimdə sənə qəşək danlamışam, plus 55 ilə. Amma daha da ağır olacaq sənin üçün. Orxan Ağayevin başının üstündə görürsünüz, indi öz danışanda daha böyük görsənəcək. Orada bir kart kodu var və ad familiya var. Qabil bəy deməli, o biz blogerlərin hesab nömrəsidir. Bizlər oradan gələcək vəsait nəticəsində müəyyən proqramlar mı, baxın görürsünüz. Müəyyən proqramlar mı alacaq? Müəyyən nauşnik mi alacaq? Hansısa bir, belə deyim də, sıxıntı var. Siyasətdən söhbət gedir. Mənim evdə 10 manatım yoxdur, onu xərcləyim. Xeyr, estağfurullah, elə şey yoxdur. Yəni, kimin nəyə ehtiyacı çatır? 5 dollar mı ayda göndərirsən? Bugün 2 dollar mı göndərirsən? Nə qədər mi göndərirsən? Yəni, bir blogerin bu studiyada efirə çıxma, canlı çıxma aylıq maksimum 150-300-350 euro arası dəyişir. Maksimum bu qədər ehtiyacdır ki, proqramları alaq, studiyalarımızı düzəldək, kompüterlərin, o praşifika şeylərini həll eləyək və s. demək istəmirəm də bilirsiniz ki, kompüter texnologiyada nələr var. Təşəkkür edirəm İmamətdin bəy, növbəti suallara təbii ki gözləyirəm, minnətdaram. Reqlamenti açdınız, mən də sizi bağışladım, getdiniz. Üzr istəyirəm. Sağ olun. Elşad bəy də blogerlərə qoşuldu. Mağara TV-nin sahibi Elşad bəy də mən sualımı verəcəm. Elşad bəy, necə Türkün söz olmasın buldunuz, necə buldunuz mitingi? Baş tutdu mu, alındı mı blogerlərin mitingi? Təbliğatın nəticəsi oldu mu, yoxsa? Mən, bu mənim şəxsi fikrimdir. Çox gözəl də miting alındı, aksiya alındı, daha doğrusu miting deməyək, aksiya, etiraz aksiyası alındı. Bütün Azərbaycan polisləri, başda elə mağaradamı Vilayət Eyvazovla Səhlab Bağırov hansı ki, Çevik polis alayının rəhbəridir. Bütün Nəsimi rayon polisi, hamısı ayaqdaydı. Miting başlamamışdan öncə biz onun şahidi olduq ki, formada və mülki geyimdə polislər oranı necə mühasirəyə alıbdır, idmançı tipli polislər, bu qalın rolsuqlar oradadılar. Bunlar çox qorxu içərisində idilər və bugünkü mitingdə o şəkillər yayıldı, videolar yayıldı. Bu da bir avasitə ona şahidliyə elədik ki, biz
İlham Əliyev qorxu içərisindədir. İlham Əliyev 100 nəfərin, 500 nəfərin, nə bilim 20 nəfərin bir yerə yığılmağından çox narahatdır. Ora gələn şikayətçilər orada istefa şuarı şuarlandırmırdı. Orada bilmirəm məndən öncə bunu vurğuladınız yoxsa yox. Bir ana öz övladı ilə gəlib körpə övladı ilə deyir ki, övladımı bağçaya düzəltmək istəyirəm, məndən 400 manat rüşvət istəyiblər və həmin qadını polis maşınına mindirib aparırlar və deyirlər ki, gülməlisi də budur ki, deyirlər ki, get şikayətini polis bölməsində bildir. Məyər polis bölməsi təhsil nazirliyidir, məyər polis bölməsi bağçalara baxır. Azərbaycanda özür istəyirəm, sözünüzü kəsirəm, Azərbaycanda sənə bütün işlərə elə polis idarəsi baxır da. Mən də ona başqa bir yer var mı? Hər şeyə polis bir də qurban sənə. Mən belə bayaqdan baxıram, özür istəyirəm, gözümdə mənim həqiqətində zəiflik var. Mənim gözümdə anadan gəlmədi, yaxşı görə bilmirəm. O sinəniz, arxadakıları görürəm, Arif Paşayevdir, Mehriban Əliyevadır. Bir də o İlham Əliyevdir. Bu sinənizdəkini anlamadım. O elə bir Heydər Əliyev oxşuyur. Yoxsa nə şəkildi o? Yox, bu bizim İntiqam Əliyevin şəkilidir. Bu köynəyi mən o vaxt İntiqam Əliyev həbs olunanda düzəltdirmişdim. Burada etiraz aksiyası keçirdəndə, yəni burada İntiqam və dəstək aksiyası keçirmişdik İsveçrədə. Elə o vaxtdan da. Elə arxivə köynəklərə baxırdım, dedim, gördüm elə bu çıxdı, nəsə vaxtı, 2-3 dəfə giymişdim, elə dedim, efirə də bu ilə çıxdım. İntiqam Əliyevin, hüquq müdafiəçisi İntiqam Əliyevin, yəni şəkilidir. Deməli, baxın bəylər, deməli, bunlar qadınla maşına mindirirlər ki, gedib polis idarəsində şikayətli bildir. Ona vətəndaş çıxır, qayıdır, deyir ki, mənə maska ilə zərmələyiblər, 100 manat, idmançı oğlan idi. Bir 7-8 dən polis onu güclən mindirdi maşına. Hətta orada deyir ki, yaxın gəlməyin, mən zorakılıq eləməyin, mən də məcbur qalıb sizi vuracağım. Halal olsun o qardaşa. Yəni onu tapıb efirə də dəvət etmək lazımdır. Elə blogerlər də onu dəvət etsin. Baxın, maskadan problemi olan gəlir maskanı, bir ki, mənə cərimə eləyiblər. Qanunsuz yerə. İlə polisə şikayət edir. Bağçadan şikayət, korrupsiyadan polisə şikayət. Bəs onda digər nazirliklər nəyə lazımdır? Ölkədə polis rejimidir, diktatura rejimidir. Bu bilavasitə onu sübut edir ki, faktiki olaraq bu diktator ailə, Əliyevlər və Paşayevlər polis gücünə saxlayır özlərini ayaqda. Bu da bunu bütün Azərbaycan xalqı bilir. Və mən buradan bilavasitə əslim qazaqlı olaraq qazaqlara səslənirəm. Gəncəlilərə, Lənkəranlılara, Hacıqabullara, Səlyanlılara, bütün rayonlara səslənirəm. Nəyə görə bu günləri heç bir rayondan mən ona rast gəlməmişəm. Bəlkə indi burada blogger qardaşlarımız rast gəlib. Bir dənə videoya, bir dənə şəkilə rast gəlmədim ki, bizim rayonlardan bir dənə aksiya olsun. Məyər aksiya yoxdur rayonlarda. Hər şey əladır da rayon əhli. Bizi izləyənlər o rayondan ki, efirlərə qoşulursunuz. Orxan bəyin, Qabil bəyin, İmamətdin bəyin, Manat bəyin efirlərinə qoşulanlar, Süleyman bəyin efirinə qoşulanlar, ki, rayon batır, dağılır, işsizlikdir, polis rəisi belə elədi, icra başçısı, bələdiyyələr. Məyər o problemləri dilə gətirənlər bu günləri nəyə görə icra hakimlərinin qarşısına rayonlarda çıxıb və yaxud da ki, bələdiyyələrin qarşısına çıxmadılar və oradan qısa da olsa bir 3 dəqiqəlik, 5 dəqiqəlik videolar atmadılar ki, bu blogger qardaşlar onu yayımlasın. Hər şey zordur da rayonlarda. Deməli, qorxaqlar... Bura qaydarı. Buraya qədərəm, mən sözünüzü kəsəcəyəm, mən sözünüzü kəsəcəyəm. Burada hər 2 dəqiqə söz verirəm, ona görə də xahiş edirəm ki, diqqətə alaq, mən bu efiri çox uzatmaq fikrim yoxdur. Ona görə də həmiz, bax bu dediyinizin arxasını konkret ikinci sualımla əlaqədərdir. İkinci sualım vaxtı bunu deyəcəksiniz. Dostlar, baxın, 21 maya mitin təyin edirik dediniz. Mən də, yəni, dediniz yox, bir qərara gəldik hamımız bir yerdə. Siz, indi qardaşlar, bu blogerlər, Elşad bəy də sağ olsun, çıxsın, çıxdı, həmən dəstək verdi bizə. Dostlar, bunun yerini mən istəyirəm demokratik şəkildə yerini təyin edək 21 maya və yeri harada olmalıdır, xalq da görsün bunu.
Gələn səfər Elşad bəy mənim belə fikirlərimi oyandırdı, belə məndə də var da birdən Qabil Məmmədovdakı kimi mənə də gəlirlər birdən. Gələcək mitingləri də yəqin ki, polis idarələrinin qabağına keçirərək. Çünki həmişə kim hansı rayonda polis şikayəti varsa, onun itazı xarabdırsa, gedib polis bölməsinə şikayət etsin. Kimin nə bilim evində ışığı yanmırsa, onu da polis idarəsinə. İlham Əliyevin bığları uzundur, kimisə xoşuna gəlmirsə, onu qırxdırmaq üçün gedib dəlləyə yox, polis idarəsinə şikayət etmək lazımdır. Gələn səfərki mitingləri hər rayonda, hər polis bölməsinin qabağında təşkil edir. Yəni, problem yoxdur, polislər gəl, 28-dən camatı yuvarlamağa. Dostlar, xarş edirəm, hamını Orxan bəyə ekrana versin. Mən qısa və lakonik şəkildə soruşacağım. Harada, necə və saat neçədə keçiriləcək? Orxan bəy, siz təklif elədiniz ki, 20 yanvar metrosu saat 15-də. Bəzi qardaşlar da təklif elədi ki, elə yeri də qalsın. Xahiş edirəm buradan dostlar. 20 yanvarda kim istəyirsə əlini qaldırsın. Yəni 20 yanvarda mitingin keçirilməsinə. Bir nəfər, iki nəfər. 28-də. Manat bəy bir tərəf qaldınız. Manat bəy nə olub? Mən 28 may variantının üzərində. 50 qaldırdı burada. Əlinizi qaldırardınız da. Biz 3 xalqın önündə demokratik. Biz sizi görmürük Manat bəy. Ona görə, yəni Manat bəy də 28 may dedi. Mən də 28 may dedim. Qabil Məmmədov da elə dedi. Süleyman bəy də 28 deyir. Qabil video. Yetkinliklə qəbul oldu ki, 28 may metrosu Cəfər Cabbarlı. 28 may, yəni həminki köhnə yerində. Bəli, bəli. 20 yanvar günü. İndi xahiş edirəm. 2 dəqiqə hərəyə söz verəcəm. Bəli. Mən yalnız fikir bildirim buna. Mən deməli, baxın. 20 yanvarda genişlikdir. Orada yolları çox kəsə bilməzlər. Amma 28 may belədir ki, 28 mayda heykəlin yanına gələn küçələri bağlayırlar. Neçə dənə vətəndaşlar, məsələn, Qabil bəyindən... Elşad bəy, düz deyirsiniz. Baxın, düz deyirsiniz. Amma 20 yanvarda çıxış çoxdur. Metronun çıxışları çoxdur. Yəni, orada bir balaca sıxlıq, yəni nə mənada? Bir balaca xalqa bunu çatdıra bilməyəcək ki, necə deyəcək, kuruqa çıxan yol, kuruqa çıxan çıxış, körpülərə çıxan çıxış. Millət bir balaca orada belə şeyə düşəcək, nə deyirlər ona? Çaşbaşa düşəcək ki, hansı tərəfə, hansı hara çıxaq, hansı tərəfə çıxaq, bildiniz necə? O nöqtəyi nəzərdən və, bir dəqiqə, və bugün də 28 mayda oldu mitingimiz və orada da belə pis çıxmasın birinci dəfə də olsa Azərbaycanda çox partiyaların eləyə bilmədiyi balaca da olsa bir tarixi yazdıq biz orada. İkinci dəfəni daha böyük eləməliyik. Buyurun İmam Əddin. Sumqayıtdan yəni, da yaxındır da. Sumqayıt əhli də gələ bilər. Rayonlardan gələnlər rahat gələ bilərlər ora 20 yanvara. Şəhərə girişiblər. Bakıda 4 milyon adam yaşır. Hələ bu Bakılıları bir tərə çıxardaq görə çıxa bilsələr. Yox, o variantda düzdür Sumqayıtdan. Ay Manat bəy, arada Zərdaba da səslən, Zərdabları da çıxar. Zərdab rayonları səslənmişik də, Zərdab cəmatı, o Aran rayonları. Elşad bəyin dediyi məsələ, məsəl üçün rayon cəmatı, Zərdab cəmatı 20 yanvara daha yaxın gələ bilərdi də, nəinki 28 maya. Biraz pula ekonomi eləyərdilər. Buyurun İmamətdin bəy. Baxın dostlar, mən sizə anladım, təşəkkür edirəm sizə hamınıza, gəlin belə bir şey deyəkdəyindir. Biz kim qərar verdi, qərar çoxluğu kimdənsə, ora seçildisə, daha o birisi öz doğduğunu gətirməsin. Yəni, burada olmalı. Ehtiyac yoxdur yəni. Bəli, ehtiyac yoxdur, lazım da deyil, çox bizim efirə doğrudur. İndi mən hamıya 2 dəqiqəlik suallar verəcəm. Yəni, sual verəcəm, 2 dəqiqəlik cavab istəyəcəm və efiri yekunlaşdırırım. Xahiş edirəm dostlar. Çağırışlarınızı necə istəyirsiniz? Yəni, reqlamentə uyğun danışın. 2 dəqiqə ərzində cavab verin. Çağırışlarınızı, istəklərinizi, arzularınızı, xalqa səslənişlərinizi. Mən istəyərdim ki, siz özünüz 2 dəqiqə ərzində xalqa çatdırarsınız. Yəni, istəsəz davam edərik. Buyurun, Elşad bəydən başlayalım bu səfər. Şükür edirəm. Xalqa müraciətim budur ki, biz hər zaman çıxışlarımızda deyirik, əl-axsusda mən vurğulayıram,
Ve bunu mənə artık Naxçıvan klanı özlerine düşmən bilir. Naxçıvan klanından, Yezidi Kürt klanından, nesilli ermeni olanlara karşı birleşmek zamanıdır. Azerbaycan bir grup 10-15-20 aileden, 20 klandan ibaret değil. Ve bu hakimiyet Aliyevler ve Paşayevler, diktatorlar ailesi təyin etdiyi nazirlər, baxın, Vilayet Eyvazov Naxçıvan klanı, Səhlab Bağırov Naxçıvan klanı, Kemalettin Heydarov Naxçıvan klanı, Ali Məhkəmənin sədri Naxçıvan klanı, Tokanın rəhbəri Naxçıvan klanı, bu Vasif Talıbov Naxçıvan klanı, Siyavuş Noruz Naxçıvan klanı, polislərin maaşı qalxsın deyən Qüdrət Həsənquliyev şərəfsiz Naxçıvan klanı. Milli Məclisdə də sözü bunlar deyirlər, güc strukturlarında da bunlardır. Bu şərəfsiz klana qarşı birləşmək lazımdır. Diktator ailəni qoyuram kənara, bunlar öz sədaqətini bu diktator ailəyə göstərə-göstərə hamısını topdağıtmaz sərvəti var. Bu günləri adını sadaladığım və sadalamadığım prezident aparatında oturub məhz polisə, prokurorluğa nəzarət edən şöbənin müdürü şərəfsiz Fuad Ələsgərov, Murtuz Ələsgərovun oğlu, hansı ki adı bir yerdə hallanmır, amma multi oligarx milyarderdir. Hansı ki anası erməni Zakir Qarolov Dusyağına o nəzarət edibdi. Hansı ki Bakı şəhər prokuroru Rüstəm Yusubov vuruldu, vəsfədən çıxdı, multi milyarder oligarx idi. Ona məhz prezident aparatından Fuad Ələsgərov nəzarət edibdi. Ən o deyir, ilana kərtənkəliyə zəhər verən, o ilana kərtənkələ zəhər verir. O kərtənkələ məhz Fuad Ələsgərovdur. Onun başını əzmək lazımdır. Onun istefasını demək lazımdır. Bəli, mən xahiş edirəm. Bir də suala vurğu edeyim. Mən şuar nə olmalıdır? Buyurun. Şuar olmalı ki, nəyə görə? Bax, bu adını sadaladığım və bu hakim ailə yeyib, içib, kef eləməlidir. Özləri, nəvələri, bağbanları, sürücüləri, mühafizəçiləri, bunlara salam verən əhatə, hamısı kef eləməlidir. Yap sistemi hamısı kef eləməlidir. Millət vəkilləri, icra başçıları, JEK müdürləri hətta. Bunların nəsilləri kef eləməlidir. Sıradan kasıb xalq, uşaq pulunu istəyən, baxçadan onlar rüşvət tələb eləyən, nə bilim, maskaya görə şikayətə gələnlər əziyyət çəkməlidir. Pandemiya dövründə insanları pandemiya deyib evlərə yığıb, iş vermirlər, sosial müavinət vermirlər, xalq əziyyət çəkməlidir. Şuar bu olmalıdır. Nəyə görə bax bu hakim ailə və bunların ətrafı yeyib içib kef eləməlidir. Biz xalq olaraq acından ölməliyik. Şuar bu olmalıdır. Buyurun. Təşəkkür edirəm. Təşəkkür edirəm Məşəd bəy. Çox yaxşı çıxış elədiniz. Mən ikinci sözü burada gördüyüm qədərilə Manaf bəy Cəlilzadədir. Manaf bəy, buyurun, söz sizə verirəm. Mən burada baxıram. 20 yanvar yazanlar var. 20 yanvar yazanlar var. Qərar qəbul olundu. Ayın 21-i saat 15:00 28 may, yəni bugünkü yerə. Burada olacaq. Miting burada olacaq. Daha doğrusu aksiya, sosial problemlər aksiyası tədbiri burada olacaq. Yəni bunu unutmayın. Paylaşın hər yerdə. Və burada tələblər də ki, mən bugün qaziləri orada görmədim. Hansı ki o sosial şəbəkələri altın üstünə çevirib dağıdanlar, böyrəyimi satıram, nə bilim, özümü asıram, kəsirəm, intihar eləyirəm deyən qazilər. Mən bugün heç o minlərlə qazinin içində bir dənə mən qazi görmədim orada. Niyə? Bəlkə də siz görmüşsünüz, mən bilmirəm, amma mən şəxsən görmədim orada qazi. Niyə axı, niyə? İlham Əli bugün sizin ayağınızdan gəlib, ayağınıza düşüb yalvarmalıdır. Siz onlara yalvartmalısınız. Amma siz polisdən qorxub qorxdunuz bugün orada. Halbuki siz erməninin qabağında tankdan, topdan qorxmayıb öz canınızdan keçsiniz. Amma bugün polislərdən qorxursunuz. Niyə görə? Bu dövlət, bu hakimiyyət, bu ölkə sizlərə borçludur. Bunu artıq dərk eləyin də artıq. Bütün ölkə sizə borçludur bunu. Sizə. Və buna görə də sizlər çıxmalıydınız. Eləcə də digər sosial problemlərə əziyyət çəkən insanlar. Hansı ki, sənin problemin var qardaş, çıx, haqqını istə. Haqqını istə. Haqq istəmək bu sənin dində də bu yazılıbdır. Bu dində də bu yazılıb ki, haqqa, zülmə, susan elə özü dilsiz şeytandır. Sən əgər bugün susursan da deməli sən dilsiz şeytansın sən. Sənin əgər problemin varsa, bu zülmlər varsa, sən bunu tələb eləməlisən, istəməlisən. Avropada, Amerikada, dünyanın hər yerində bu belədir. Gəlirsən, dövlətdən istəyirsən. Dövlət səni hər şey verməlidir.
Həm konstitusiyada, qanun, din, hər yerdə yazılıb bu. Etiraz elə haqqını istə. Vəssalam, burada nə qədər çətin bir şey var ki. Budur, vəssalam. Buyurun. Təşəkkür edirəm bana. Mən sözü vermək istəyərdim Qabil bəyə. Buyurun, Qabil bəy. Deməli, birinci jurnalistlər təşəkkür edirəm. Jurnalistlər gördünüz fədakarlıq elədi. Hələ birinci polislər zəncirvar iki cərgə düzülərək jurnalistləri təmiz o bölgədən aparmaq istədi. Amma jurnalistlərin o bacarığına, o çılğınlığına gördünüz necə qaçdılar, necə o barikadan dağıtdılar, yenə gəldilər öz yerlərinə jurnalistlər. Amma jurnalistlərə də deyəcəm, müsahibə ilk başda almasınlar. Bir yerə xalq yığılmamış müsahibə almasınlar. Alan bizdən deyil. Bütün jurnalistlər Sovetski cəmaatını çəkməyəcək, çünki Sovetski cəmaatı orada olmadı. Sovetski cəmaatını işlandırmayacaq və dəyərli həmvətənlərim, ən çox məni üzən də hərbi formada qazilər orada olmalıydı. Açıq danışaq, qazilər polisdən qorxur, qorxaqdır. Ermənidən qorxmur, tankdan qorxmur, amma qazilər polisdən qorxur. Açıq deyirəm mən bunu. Qorxmayan qazi formasından orada olardı, ikisini də maşına basardılar. Bütün Türkiyə mediası ayağa qalxardı qazilər. Qorxaqsız. O şey dedi, nə də onun adı. Çingiz Mustafa. Arvatsız. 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 Mən kimsə, mən də qaziyəm. Kimsə mənə hərzə mərzə söhbət eləməsin. Qorxaqsız. Gündə biri intihar eləyir. Gündə biri nə bilim. Gündə 10 nəfər efirə çıxıb fəryad eləyir. Vəssalam, açıq deyək də mən demirəm, erməninin anasını ağladırsınız, tankdan qabağına sınmırsınız, raketi dişinlə tutursunuz, gülləni dişinlə tutan oğlanlarsınız. Amma İlham Əliyev gələndə, polis gələndə, Dubinka gələndə, vətənin milli mənəvi dəyərləri namus söhbət olanda vətənin namusu, qorxaqsız, arvatsız. Vəssalam. Gördünüz, mən hər iki tərəfin deyirəm ha. Polisdən qorxmayan oğlan orada olmalıydı, intihar eləməməliydi, orada olmalıydı. Tərtər hadisələrində indi stres yaşayıblar, o qədər onların üzərinə getmirəm, amma onların yaxınları özləri gəlməliydilər. Eləcə Toğuz hadisələri bilmirəm, orada idilərmi, onlar qrup zaten kiçik qrupdur və s. Nərdaran hadisəsi. Hani dindarlar, dindarlar, qıldığınız namaz sizə qənim olsun. Dindarlar, bu meydana çıxmayan dindarlar, bu Ramazan ayı sizə qənim olsun. Allah sizə heç xoşbəxt eləməsin. Nə balanızdan yarıyasınız, nə sabahınızdan yarıyasınız. Dindarlar 15 yaşına qədər də çarşabı qadağan eləyiblər. Əzan səslərimiz susturulub, qəhbəxanalar açıqdır, məscidlər qapalıdır. Dindarlar, İmam Hüseyin yolu gedənlər, adını dindar qoyanlar, Allah sizin belinizi qırsın. Bu Ramazan ayı sizin belinizi qırsın. Heç siz həyatda üzünüz gülməsin. Meydana. Sözümü kəsmə İmam Əzim bəy. Sözümü kəsmə. Özün ağırlı hesab eləmə. Sözümü dedim, qutardı getdi. Çıxmalıydılar meydana. Anlaşıldı. 10 yaşından yuxarı ərəblər qızlarımızı altına basıb qayırır. Çıxmalıydılar meydana. Ya, mən özümü yaxşı göstərəcəm. Baxış sayma azalmasın, küplə azalmasın. Cərə azalsın, cəhənnəmə azalmasın. Sözün düzün demək lazımdır. Halva paylanacaq indi birazdan. Aşır olacaq. Görəcəksən 3 milyon adam çıxacaq. Onda deyəcəksən ki, Qabil, sən düz deyirdin. Daha sonra ora çıxan insanlar hamınız. Mən mitingə çıxmışdım deyib küçdə bucaqda durmuyor. Xahiş edirəm. Bu da o bizim də səhvimiz idi. Vaxt, zaman, saniyə, dəqiqə müəyyən şey deməmişdi. O bizim səhvimiz idi. Amma ki, növbətdə bu səhvi biz buraxmayacaq. Onu da elan eləyəcək ki, ham ətrafdadır. Eyni saatda, eyni dəqiqədə ham hara yığılacaq? Heykəlin dibinə mi? Molun qabağına mı? Ha tərəfə onu deyəcək biz. Qruplara da deyəcək, ora gələn təşkilatlara da. Partiyada gəlmişdi, təşkilata gəlmişdi, sağ olsunlar, həbs olunanlar cəmi 2-cə nəfər 3 saat saxlanıldı. Qalan hamısı 1 saat belə saxlanılmadan buraxıldı. Sabah həmən o meydana çıxanlar, bilin, indən sonra çıxacaq insanlar bilin. Dövlət qulluğunda siz yer alacaqsınız. Sizin balalarınız, sizinlə törəyənlər, sizin nəvələriniz. Bakıda o ermənilər qaçacaq, məmurlar qaçacaq. O boş evlərdə pulsu sizə veriləcək, gözəl-gözəl evlər. O Sovetski sakinlərinə deyəcək, gedin indi İlham Əliyev, ölmüş İlham sizin probleminizi həll eləsin. Onların o yaşadığı yerdə ucalan binalarda da onlara ev veriləcək. Yüz minlərlə ev, üstəlik də devlət qulluğu əsas, qeyrət, mənlik, devlət qulluğunda hamısında yer alacaq meydana çıxanların balası. Polis orqanları vəzifələrdə olacaq. Ona görə indən sonra da meydana çıxın, bax,
tarix yazdınız, dünya mətbuatı sizdən yazdı, Türkiyədə axşam yayımlayacaq bütün dünya mətbuat. Nə itirəcəyin nə oldu? Ay meydan açan, itirəcəyin nə oldu? Nə oldu itirəcək? Heç nə, zato sən sabah da çıxacaqsan. 5 günə, 10 günə, 3 aya hakimiyyət dəyişəndən sonra hər şeyi əldə eləyəcəksən. Hamı yaxşı yaşayacaq öz evində. Sən daha artıq şeylərə əldə eləyəcəksən. Buyurun. Təşəkkür edirəm Qabil bəy. Çox oddalı oldu danışdı sizə, minnətlərim. Qabil bəy, dindarlara gələndə mən sözü kəsmədim. Azərbaycanda öz verilişində demişəm. Elə bildim, müdaxilə eləmək istəyirsiniz. Siz bilir, indi yadıma çıxırsınız. Azərbaycanda dindar yoxdur Qabil bəy. Allahın dostu, Azərbaycanda zombilər var. Zombilər. Mən onu efirdə vermişəm. Kim istəyir, geçsin, Xalq TV-də baxsın. Azərbaycanda var zombilər, bir də zombinin çobanları var. Yəni, baş zombi Hacı Şahin. Hacı Şahin, bəli, Hacı Şahin. Bəli. Yəni də, onun haqqında da danışmışam. Yo, mən ümumiyyətlə elə məsləhət görərdim ki, dinə toxunmayaq. Yox, mən toxunmuram. Yəni, dediyim odur ki, Azərbaycanda dindar yoxdur. Yəni, bu Azərbaycandakılar küfə əhlidir. Dini bilənlər yaxşı bilir. Azərbaycandakı o dindarlardan 100 dəfə dindar olmayanlar günahsızdır. Çünki Azərbaycandakı dindarlar küfə əhli kimi işdir. Bilirsiniz mi? Yezidin yanında da duranlar da deyirdi, Yezid də namaz qılır, nə olsun? Bak, bunlar həmin şeydir. Bu günləri gözləriyle görə-görə ki, ölkəyə zülm edilir, o zülmə susurlarsa, onlar Hüseyindən deyil. Onlar Hüseyinin yanında olamazlar. Həmin əhl var idi, o küfə əhli. Gəldilər, gecə İmam Hüseyini 72 nəfərdən tək qoydular, qaçdılar. Bunlar həmin adamlardır. Bu, Muaviyyənin dostlarıdır bunlar. Nə olsun, Muaviyyə də dindarıdır. Bunlar da həmin dindarlardır. Boş şeylərdir. Dini buraya soxmuyor. Ne Azərbaycanda din yoxdur. Din dostlar var. Yəni, üz istəyirəm buna görə. Umumi demək olmaz. Yani, umumi deməyər. Umumi demək olmaz. Yani, baxın, kim dindardır? Kim Azərbaycanda dindardırsa, efrim açıqdır. Lüboy vaxt saat neçədə istəyirsə, harada istəyirsə gəlsin. Əgər dini təhsili varsa, mənim 8 illik dini təhsilim var. İmamətdin bəy, o siz görüş yerinizi sonra verərsiniz. Mən demək istəyirəm ki, dinə toxunmayaq. Bura dini gətirmək lazımdır. Bir dəqiqə, dinlərlərə toxunmayaq. Ehtiyac da duymuruq. Müsəlman ölçüsü var. Mən görə deyirəm ki, yəni bura dini soxmaq lazımdır. Müəyyən bir hissəsi dindar yox, hətta dindardır. Sizdən razıyam. Amma hamısı yox, axı. Müəyyən bir hissəsi. Bəli. Mən bunu da istəyirəm. Bağlayın, getsin. Mənim fikrim ayrıdır. Bizim haqqımız yoxdur. İmamətdin bəy, gəlin vaxtı çox uzatmayaq. Mən onu istəyirəm, yəni ayrıca görə. Mən də deyirəm ki, dinisinə toxunmuruq. Gəlin, Orxan bəy, sualı sizə verirəm. Həmin sualı da arxasında. Bizdə də orada, mən bir dənə giriş edeyim, çox üzr istəyirəm. Sevinç xanımın efirində Osman qızı TV-yə dəvətlidir bütün blogerlər. Deməli, Bakı vaxtı ilə saat 9-da. Haradasa 32 dəqiqədən sonra bütün blogerləri Sevinç xanım çağırıb Osman qızı televiziyasına orada olacaq. Onda eləncəyiz 15 dəqiqə yekunlaşdıraq. Bəli, bəli, bəli. Buyurun İmamətdin bəy, deyirəm sizə. Baxın Orxan bəy, sualım sizə dair şuarlarımız nə olmalıdır və hansı tövsiyələri verərdiniz xalqa? Nə demək istəyərdiniz gələcək miting barəsində? Təşəkkür edirəm. Əziz Azərbaycanlılar, biz mitingə yalnız bir şuardan çıxarıq. Talana son, uşaq pulunu bərpa et, haqlarımızı tələb edirik və acından ölürük. Bəli, bu bizim şuarımızdır. Biz hələ heç kimin istifasını istəmirik. Biz heç kimi orada belə deyim də inqilab səsləndirmirik. Sivil qaydada meydanlara gəlirik, öz haqlarımızı tələb edirik. Nə qədər? Yap rejimi bu ölkəni yiyəcək, talayacaq. Amma Azərbaycan xalqı bünlər xalacəni açanda soyducusunu. Ora bomboş olacaq. Niyə? Harada da haq, harada da ədalət. Niyə görə bilər Azərbaycan körpəsi bünləri meyvəyə həsrət qalmalıdır? Ətə həsrət qalmalıdır? Niyə görə bilər Azərbaycanın yaşlı qadınları dərman tapıb özlərini, belə deyim də, bərpa edə bilmirlər? Hə? Saxta dərmanlar gətirirlər Azərbaycana.
gömünü ilham eləyə bilmirmi? Niyə görə birileri qazilər meydana çıxmadı? Axı siz haqqı deyirdiniz. Siz insanlardan tələb edirsiniz ki, sizin yanınızda diyansınlar və sizə blogerlər dəstək verirlər. Və siz niyə meydanlara gəlmədiniz? Siz niyə xalqla olmadınız? Bax, 21 may, 28 may metrosunun yenə də önündə Cəbbar Cabbarlının, yenə də heykəlinin qarşısında saat 3-də bütün Azərbaycan xalqı, bütün Bakı əhli orada olmalıdır. Rayonlara da aiddir. Gedin icra hakimiyyətlərinizin qarşısında. Bütün rayonlar bir olun. Gedin hərəniz öz icra hakimiyyətinizin qarşısında miting eləyin, aksiya eləyin. Adını nə qoyursunuz qoyun. Amma haqqınızı tələb eləyin. Bülər sizin haqlarınızı məhz bu hakimiyyət əlinizdən alır. Və haqlarınızı nə qədər ki istəməyəcəksiniz. Bundan da beş bətər, bundan da pis günlərə qalacaqsınız. Ay qardaş, uşaq pulu istəmirsiniz. Çıxın meydana, meydandan tələb eləyin ki İlham Əliyev. Mənim uşaq pulumu bərpa elə, Mehriban Əliyeva. Sənin nəvələrin bülər ət yiyə bilir, nə bilim, meyvə yiyə bilir. Amma mənim balalarım acından ölür. Niyə? Bülər bir qadın gəlmişdi, təşəkkür edirəm bir balası ilə. Nə dedi? Dedi ki, mən evladımı bağçıya yazdırmaq üçün məndən 400 azeyn rüşvət istəyirlər. Mehriban Əliyeva, nəyə görə bu olmalıdır? Nəyə görə bu ölkədə baş verir? Hər bir Azərbaycan vətəndaşını bu aid deyə bağçalar hamısı pul tələb edir. Hamısı. O pullar da gedib Axşir hara? Heydər fonduna. Çünki Mehriban Əliyevanın qara kassası Heydər Əliyev fondudur. Hardan maliyyə yaşayır, hardan gəlir, gəlir, heç kim onu bilmir. Heç kimə də hesabat vermir. Vermək də istəmir, verməz də. Bu, ailə şəbəkəsinin biznesidir. İlham Əliyev, Mehriban Əliyeva bilmələr Azərbaycanı böyük bir şəbəkə, biznes şəbəkəsinə çevirir. Və qapalı həbsxanıya. Bayram Məmmədov haqqını tələb eləyin, nə olar? Və çıxın, həmən mitingdə də bayramın şəkillərini tutun əlinizdə. Deyin ki, necə oldu ki, bu heykəl məhbusu, keçmiş heykəl məhbusu Türkiyədə qətlə yetirildi. Adını da qoyursunuz ki, dənizdə boğuldu. Axı, insan üzə bilir, necə o dənizdə boğula bilər? Haqqınızı tələb elə, nə qədər ki tələb eləməyəcəksiniz. Bundan da beş bəfər gününə qalacaq. Ona görə də bizim azadlığımız meydanlardan keçir. Hamısı 21 may mitinginə hazır olsun. Təşəkkür edirəm İmamettin bəy. Buyurun. Təşəkkür edirəm Orxan bəy, minnətdaram. Sizin də dalı olunuz. Bizim bir dənə qardaşımız qalıb, hörmətli bizim partiyamızın sədri hörmətli Süleyman bəyə sual verməmişəm. Süleyman bəyə də sualı verək. Biz efirimizi yekunlaşdıraq. Buyurun Süleyman bəy, sizin xalqa tövsiyəniz və şuarlarımız nə olacaq mitingdə? 21 may 28 meydanında. Buyurun, söz sizlədir. Ünvan eyni yerdir. Ünvan eynidir. 28 may metrosunun ətrafı, Cəfər Cabbarlı heykəlinin ətrafı. Biz çağırmırıq, get 28 malda otur kafe iç. 28 malda get otur demirik kafe iç. Düş aşağı, haqqını tələb elə. Əgər tərtər hadisəsində, əgər belə deyim, qazilərinin, digərlərinin, gələcəm qazilərə, gələcəm din söhbətinə. Burada əgər pullar, kimisə aylıqları, pulları verilmirsə, kimisə əmək haqqıları kəsilirsə, kimsə zorlanırsa, kimsə təcavüzə məruz qalırsa, o sənin qohumun, qardaşın döyülsə, o demək döyülək sən gəlməməlisən. Axı, o sənin Azərbaycan vətəndaşındır. Axı, o sənin millətindir, xalqındır. Niyə qorxursan? Kimdən qorxursan? İlham Əliyevdən qorxursan? Məmurdan qorxursan? Bənətər kişisən sən. Onda iki gözü, iki əli, iki ayağı var. Səndə nə var? Bir ürək var. Səndə də elədir da. Nə oldu axı? Məni kimi çıxıb buradan danışanmırsan, məndən qorxursan. Meydana çıxanmırsan, polis gələr, o iki ayaqlı itlər. Ondan qorxursan. Burada İlham Əliyevdən qorxursan. Nəyə lazımsan, ey sən? Həb öldürdü yey özümüzü. Dayanmadan təbliğat apardıq. Niyə gəlmirsən, qardaş? Nə problemin var? Nə sıxıntın var? Çata bax. Bir qadın yazır ki, 3 ay dəlillərinə əmək haqqı verilmir. Kimlə tələb eləyir? Görəb bizə deyir. Bizə deyir ki, 3 aydır əllərin əmək haqqı verilmir. Deyir özüm də bir əlil insanım. Allah şapa versin. Budur bax.
Haksızlık budur. Elşad bəy gözəl vurğuladı. Bugün Əliyevə ibadət edən, səcdəyə gedən, ay nə bilim, nağ ayran kö məmurlar var. Əliyevləri ayaqda tutan bu uğraşlardır. Bu vicdansızlardır. Hani qazilər? Hə? Qabil bəy dedi, aləm dəydi bəziləri. Düz deyirdi. Hani qazilər? Hani yekə göttən osturanlar? Hani hardaydınız? Düzdür, qorxaqsız. Nətər oldu, tankın tüfəngin qabağına getdiniz, 8 min şəhid verildi, 3 dənə 5 dənə göt poxlu gədə, inək satan oğraşın balasının bu polislərin qabağına çıxamırsınız, qorxursunuz. Ha? Nətər oldu, müharibədə tarix yazan kişilər, həmən yaxud kişilərin qohum əqrabaları, yaxud anaları, ataları, nə bilim qardaşların, indi gələnmədiniz mitingə, bu nətər qazilikdir? Düz deyil. Ama hamıya şamil deyil. Ama bəli. 50%'dan yüksek. Hani sizin dindarlarınız? Sən dindar. Sən gedib heç Talih Bağırzadənin haqqını istəmirsən. Nə dindən danışırsan sən? Ha? Sən necə səcdəyə gedib, necə vacib olanı həyata keçirdə bilirsən ki, sənin torpaqların, sənin qanın qeyrətin hamısı işğal altındadır. Bu batildir. Yəni özünü anlatma. Bu sayılmır. Bu sayılmır kardeş. Gəlməlisiniz 21 mayda. Qalxmalısınız burada çatdı öz dostluğa basmayın yalandan. Ya belə adama təsir eləyə qardaş. Aha 21 may. Nə 21 may? 7 may bu günüydü. Gəldin. Nə çatdı şirpələncə olmuşsan? 21 mayda. Eyni vaxt 15:00-da. Eyni məkanda. Bir dənə tarix fərqlidir. Toplaşırıq. Məmur öz başınalığına talanla son deyirik. Kişi kimi, bir kadın kimi, kişi qeyrətli kadın kimi. Qeyrət qeyrətli, fərq etməz cinsindən, irqindən. Ama sözümüzü bu hakimiyyətə, sözümüzü məhz bu rejimə deyirik. Məhz bu uğraş itdən əmələ gələn məmurlara deyirik. Kart nömrəsini görürsünüz. Arxada Orxan ağa evin və burada da yazılıbdır. Blogerlərin kartıdır. Blogerlərə, mənə bayaqdan WhatsApp gəlir, bu çoxdan lazım idi. Lazım idi, göndər 5 dollar. Sənə demir ama 5 milyon göndər. Göndər. Təşəkkür edirəm. Hər kəs 21 maya. Çox şuman ki gedirik Sevinc Osman qızının kanalına. Təşəkkürlər. Ayrılmayaq. Biraz efiri davam etdirək. Çünki kartı yanlış yazdım mən nömrəsini. Bir də təkrar verəcəm Süleyman Bey. Bir dəqiqə dindarlar haqqında fikrimi bildirim. Buyur. Deməli. Mən Uzun illərdir. Dostlar, qardaşlar, uzun illərdir Azərbaycan hakimiyyəti öz mundar siyasətini nəinki Milli Məclisdə, hətta dini qurumlarda aparır. Baxın, bu günləri Azərbaycanda dini komitənin sədri Mübariz Qurbanlı var. Alkaş Əyyaşın biri olub, yapçı olub. Yapa sədaqəti ilə qulluq eləyən bir insanı, alkoqolikin birini, qabağında pivə qoyub içən bir adamı Azərbaycanda dini qurumlara rəhbər təyin ediblər. Yapçı, KK5-dir. Baxın, 30 ildən çoxdur Qafqazın şeyhi olan Allah şükür Paşazadə top dağıtmaz sərvəti var. Gənclik Nərmanovda onun bir iqamətgahı, bir villası var ki, gəl görəsən. Nə bilim, onun qohumlarının, onun qardaşlarının villaları var ki, şəraitləri var ki, gəl görəsən. Bunlar hamısı KK5-in əli ilə qoyulmuş insanlardır. Bu günləri Gəncə boyunda şəhərin İkinci Azərbaycanın ən böyük şəhəri Gəncənin Axundu üzdən İraqdır. Mən bunu hər çıxışımda deyirəm. Bu günləri Azərbaycanda cümə məscidlərində, xütbələrdə dini yox, İlham Əliyevi təbliğ edirlər. Bu günləri məscidlərdə külşə yaradıblar. İlham Əliyev. Yəni oradan çıxan dindən nə olacaq? Qurban olum bunun başında. Yəni deyirəm ki, bu təbliğat çoxdan gedir. Çoxdan gedir. Bu günləri məscidlər bağlıdır. Azanların səsini kəsirlər. İndi özünə inanan, özü sidq ürəklə namaz qılan, ibadətini eləyən qardaş bacılarımız çoxdur. İndi gəlməyiblər. Yəni obşi cəm halında demək olmaz, amma bəli, belə bir gəlməmələrinə getmir. Qardaş, Allahın qoyduğu qanunlar var. Din var. Mən istəmirəm burayı. Dində Allahın qoyduğu qanunlar var. Kurallar var, Türkün sözü olmasa. Sən bu kurallara ne tərbiyyələr, xidmət eləməsin. Sən bunun birindən kənara çıxa bilmərsən. Sən, onda sən dindən çıxırsan, sən əgər Allahsız bir adama
prezident deyirsənsə sən ondan sonra müavirə beyyət eləmiş kimi bir şeysən, sən dində yoxsan, Allah sən, bu nə deməkdir? Mən İlham Əliyevdən qorxuram, amma Allaha inanıram. Yox, Azərbaycanlımız var. İranda neçə milyon Azərbaycanlımız var. Bu günləri Fars rejiminin altında Farsların dediyinə oturub dururlar. İranda edam edirlər Azərbaycanlıları. Ona qalsa gərək bütün Azərbaycanlılar İranda qalsınlar. Bura dinin yeridir. Gəlin mən sizdən açıq bir Quran, hədis, Buxari, Tirmizi hamısını qoyub elə gedək. Yəni bu dini bir şey yoxdur. Yəni sözümün danı nədir? Azərbaycanın dini qurumlarının rəhbəri Mübariz Qurmanlı yapçı. Allah şükür Paşazadə KKB ajanı. Gəncənin axundu üzdən İraq. Camilərdə bu günləri xütbələrdə İlham Əliyevi təbliğ edirlər. Yəni dini də bunları bu vəziyyətə salıblar da hər şeyi zibilini çıxardıblar. Canım sözümü belə məsləhət, mən belə məsləhət görürəm ki, Şəhət bəy, bu dini söhbətləri əgər etmək istəyirsinizsə, İmamətdin bəyin kanalında gözəl Xalq TV-də şərait yaradın. Görüşün ya da gedin Mağara TV-də. Qəşək, yəni Allah şükür Paşazadə. Ümumi deməyim, mən də əleyhinəyəm. Olmaz. Deməli, dostlar. Mən gör nə deyirəm, bircə dəqiqə. Yenidən yazdı Orxan bəy burada hesab nömrəsini. Düzgün nömrə budur. Yaza bilərsiniz, zaten efirdə də arxasında görünür. Mən bu dindarlar barəsində və nəyə görə mövzu açdıq, dindarlar və qazilər, söhbət ondan gedir ki, yəni meydana çıxanlara aid deyil, növbəti mitinglərimizdə çıxacaq insanlara aid deyil, əlbəttə ki, ümumi hamıya aid deyil. Amma ki, bu Ramazan ayıdır da, bir hicabı sökənmədilər, onun üçün oğlanlar pusat da yatır içərdə, hicabı 15 yaşına kimi qadağan eliblər, gərək ora milyonlar axışardır Ramazan ayında. Sən orucu iftar eləməyə sən yemək düzənməli tapa bilmirsən, orucu açarsan. Bu baxımdan deyirik ki. Özünə çox, bir dəqiqə. Bura din yeri dur, xahiş edirəm. Yox, onu yox. Çox uzandı bu din söhbəti. Bir dəqiqə üzr istəyirəm. Bax, Qabil bəy çox düz dedi. Dünən özü də, Azad sözdə, Tural bəyin efirində. Məhz buna mən təsadüfən toxundum. Təsadüfən yox, sual belə gəlmişdi. Ki 15 yaşa qədər hicab Azərbaycanda bir İslam dövlətində qadağa edildi. Və mən buna toxundum, üstə gəl dindarları bugünkü aksiyaya, miting deməyək buna, bugünkü aksiyaya dəvət etdik. Amma türklər deməli, nafilə. Və bu da o nəticədir ki... Xahiş edirəm, kəsək. Kəsək yox, yəni bağlayalım. Oldu, bitirəkmi? Dostlar, baxın, mən də öz fikrimi bildirim. Artıq bitirək efirə İmamətdin bəy. İmamətdin akrobilət eləsin. Yox, mən akrobilət eləsin deyiləm. Baxın, dostlar, siyasətdir, dindir, bunlar ayrı-ayrı şeylərdir. Biz siyasəti dinə qatmaq üçün demirik. Dostlar da burada mənim sözümü ona görə kəsmədilər ki, mən ağlayam, ya onlar ağlıdır, mən dəliyəm. Ona görə getmə. Baxın, mən hicaba toxunan, mən dedim ki, Azərbaycanda dinlər yoxdur. Mən onu deməyəm, mən sən sandırıram. Dünən hicaba qadağa qoyuldu, bugün bir nəfər çölə çıxmadı. Var idisə sizin dinə hörmətiniz, hicaba hörmətiniz çıxardı, siz də hicabı istəyərdiniz. Təşəkkür edirəm Osman qızına keçin. Minnətdarım, sağ olun. Sağ olun. Təşəkkür edirik, sağ olun. Sağ olun.